Mənim belə bir ideyim var Şəhriyar müəllim və bölüşürəm. Burada həm dövlət qurumları var, biznes qurumları var. Mənə elə gəlir ki, biz bəzi istiqamətlərdə, mən ümumiyyətlə inqilabın tərəfdarı deyiləm, həmişə təkamül tərəfdarıyam. Amma bəzi sahələrdə bunu eləmək olar. Bəlkə deməli, məhz sizin icra hakimiyyəti, bələdiyyən və bütün dövlətin bir dənə şəhər, biz onu çevirək, qoyaq adını yaşıl şəhər. Bütün o Mingəçevirə gələn yolların hamısında işarə qoyulmalıdır ki, siz yaşıl zonaya daxil olursunuz. Amma burada görün, kimlər iştirak eləməlidir? Məktəb iştirak eləməlidir. Universitet, çünki uşaqları tərbiyələndirmək lazımdır. Polis iştirak eləməlidir. Niyə? Zibil atanı, siqaret çəkib küçüyə atanı cərimə eləməlidir. Dördüncü, orada maraqlandırma sistemi olmalıdır. Məsələn, çeşidliyisiniz, siz gətirirsiniz, yığırsınız. Deməli, plastik butulkalara təhvil verəndə Avropa dövlətlərində bu var. Sizə bir mükafat verirlər. Yəni, magazində qaytarırsınız, sizə pul verirlər. Yəni, bu sistem hazırlanmalıdır. Dövlətin böyük vəsaiti, çox böyük vəsait tələb olunacaqdır. Amma biz bir dənə şəhərin müqayisəsində, sonra digər problem, çeşidləmə hələ dərd yaradı, amma çeşidləyəndən sonra siz axı bunu aparmalısınız. Məsələn, mən görmüşəm ki, bu da sir deyil. İnsanlar çeşidləyir, gəlib tökürlər deməli iki qutuya, amma sonra o iki qutudan deməli həm onların ingi qutudan bilirsən, yenə bir maşına tökülür. Bunu görən əhali çeşidləyəcək evdə bunu. Çeşidlənməyəcək. Çünki qeyri deməli, misaldır. Deməli, ayrıca maşın gəlməlidir. Ümumi zibil aparmağa və çeşidlənmiş zibil aparmağa. Yəni, bu sistem qurulmalıdır. O da deməli, iki cür maşınlar gəlməlidir. İki dəfə maşın gəlməlidir və yaxud da iki gündən bir. Yəni, bu dövlətin böyük vəsaiti, yaxşı mənada siyasi iradə yerlərdə və deməli, oradakı entuziastlar sizi kimi Şəhriyar müəllim və belə bir yaşıl zona bu bütün ölkə üçün nümunə olar ki, biz bunu bacardıq. Mən Mingəçeviri niyə yaxşı görürəm? Çünki sizi kimi entuziastlar var və ölkənin mərkəzində yerləşir. Gəncə kimi, Sumqayıt kimi şəhər yaramır, çox böyükdür. Orada idarə edilmə çətin olacaq. Bakı heç görə yaramır. Amma Mingəçevir haradasa da nə kiçik deyil, nə böyük deyil. Şəhərdən ətrafında kəndlər var. Ona görə mənə elə gəlir ki, belə bir pilot layihə çox böyük yaxşı nəticə verə bilər. Çox sağ olun Çingiz müəllim. Çox ətraflı cavab verdiniz. Həm də Mingəçevirin o çoxlu elektrik istehsalı olan bir zon olduğu üçün o əlavə istilikdən və s. də tamamilə istilik sistemi də təmin edilə bilər. Bəlkə çox ucuz və səmərəli şəkildə dediyiniz kimi. İcazənizlə Gülən xanım sizə söz vermək istəyərdim. Həm Şəhriyar müəllimin sualına cavab, həm də ki bir məsələ var ki, Azərbaycan bu nationally determined contributions-a qoşularkən, yəni ona deyirlər öhdəlik götürərkən bu karbon qazı emisiyasının azaldılmasında orada belə bir çox ağıllı şərt qoyub. O da məncə haqlı bir şərtdir ki, yetərli qədər xarici investisiya və başqa dəstək olarsa, mən 1990-cı ilin səviyyəsi ilə müqayisədə 40% endirməyə çalışacağım. Bəlkə də haqlıdır, çünki biz ölkə olaraq qlobal emisiyanın 0,5%-ni istehsal edirik. Başqa böyük ölkələr, inkişaf eləmiş ölkələr bu iqlimi çirkləndiriblər, ətraf mühiti çirkləndiriblər. Bizə də dəstək verilməlidir ki, əgər biz istəyirlər ki, bu iqlim dəyişikliyində də böyük rol oynayaq, dəstək verilməlidir. Gülən xanım, bu sahədə Azərbaycan ölkə olaraq həm bizim dövlət qurumları, həm qeyri-dövlət qurumları, hansı maliyyə resurslarına, həm Dünya Bankı, həm də Dünya Bankının kənar resurslarına çıxış imkanları ola bilər, dəstək imkanları ola bilər. Buyurun. Çox sağ olun suallarınıza görə. Birinci suala cavabım çox belə qısa olacaq. Yəni, hər hansı bir layihəni dəstək eləmək üçün Dünya Bankı, yəni, hökumətin müraciəti ilə işləyir.